Oturduk qəşəng bir söhbət elədik, kişi söhbət elədik. Məndən soruşur, hacı nə istəyirsən, özü barmağı ilə belə raz insan. Deyirəm, bəli də mən raz insan istəyirəm də. Orada filan qədər məndən pul mənim sevilər də. Müsəndik dedi ki, mənlikdir, dur get, hamısını mən hədə edəcəm. Üstündən 4 ay keçəndən sonra zəng vurdum ki, ay müsəndik, mənim işim nə oldu? Nə var mənə zəng vurursan? Deyirəm, bəs işimi soruşuram da. Dur gəl yanıma. Səhsin durdum, getdim qaraja. Soruşur məndən. Bəs səni görmədilər? Deyirəm, yox, görsəydi mən burada nə işim var? Hacı, mənə deyir, yaxşı gördülər, prokuraturanı yaxşı gördülər. Bağışda da belə alındı, səni otarduq, durub gedə bilərsən. 2014-cü ilə kimi Sokarda sürücü kimi işləmiş Bakı şəhər sakini Aydın Rəhimli işlədiyi şirkətin qanunsuz əməlindən şikayətçidir. Şikayətçi illər boyu Sokarda iki vəzifə yerinə yetirsə də, onu bir vəzifəli işçi kimi təqaüdə göndərdiklərini deyir. Hüquqlarının bərpası üçün müraciət etdiyi dövlət qurumlarında başına gətirilənləri danışan şikayətçinin müraciətini sizə təqdim edirik. Bismillahirrahmanirrahim, salamu aleyküm. Mən Rəhmli Aydın İdris oğlu, Bakıda anda doğmuşam, 52 təvəllüdən. Təqəvdə Sokarın Nəqliyyat Departamentindən çıxmışam. 47 il sajla, sürücülük sajıyla. 12-ci ildə daxil olmuşuq, sürücü işləmişik burada şəhərdə, baş idarədə. Ondan sonra 14-cü ildə ixtisara düşmüşük, bizi göndəriblər. Qala qarajına, hal-hazı da indi biraz belə savrimiyyəni gedir onandı, 5 nömrəli texnoloji sahəsinə. Birinci gündən biz iki vəzifə yerinə yetirmişik. Həm sürücü işləmişəm, həm də o böyük maşınların arxasında agregatlar var. Maşını Qala qəsəbəsindən götürüb, magistral yolla bu zonaya gedib, bu zonadan hərlənib gəlib Maştağı Albalı yolunda Sokarın Nəqliyyat Departamentində, Sokarın yanacaq zapravkasında maşını yanacaqla doldurub girirdik bu zona mədəninə. Və orada maşının o arxasındakı olan agregatı işlədirdik. Minimum 14-15 kilometr maşın sürürük. Daha biz peşəkar sürücülərik. İki dənə vəzifə yerini yetirmişəm. Həm sürücülük, həm də ki, yuyucu maşinisi agregatı. Təqəyyədə çıxanda mənə arayış verirlər ki, sən yuyucu maşinisi agregatısan. Ən minimum maaşla. Deyirəm, axı, mən iki vəzifə yerini yetirmişəm. Gəlirsən işə, qaraja, simenə. Həm gündüz smeni olurdu, həm gecə axşam smeni olurdu. Məsələn, səhər saat 8-də, bir də axşam saat 8-də. Yol vərəqələri göstərdirsən, yol vəsiqəvi göstərsən, yol vərəqələri alırsan, mən həm sürücü işləmişəm, həm yuyucu maşin sağırqatı işləmişəm. Nəyə görə mənə bir dənə vəzifə verirsən, özü ən minimumla. O vaxt mən pensiyaya çıxanda 180 manat idi pensiya. İndi artıb olub 230 manat. Cavabları nə olsa yaxşıdır. Cavablar, rəhbərliyin cavabı odur ki, biz sokarıq. Bizə heç kim girişmir, nə istəyirik, onu eləyirik. Bax, sokarda belə korrupsiya baş alıb gedir. Mən bir zərrə qədərəm qarajda. Bütün qaraj belə işləyir. Bütün maşının zapşəsini pulumuzdan alırıq, nə inirik, onu qoyaq bir başqa qırağa. Mən məhkəməyə müraciət elədim. Pirallahı məhkəməsində. Məhkəmə oldu. Gəldik. Qabağımda hal-hazırda Pirallahı məhkəməsinin qətnaməsi var. Yazır ki, sən yuyucu maşinisi agregatısan, onu işlətmək üçün maşının üstündə olan, yəni maşının bitişikdir. Onu gərək o maşını aparıb salasan mədənə, ondan sonra onu işlədəsən. Ortaya sual çıxır ki, biz bu sürücülüyü kim yiyib? Elə məhkəmədə oranın nümayəndəsi, hüquqşünas, Cəfərov Meyraş Nizami oğlu qayda edir ki, hacı bilmirsən, biz sokarıq, biz maksimum özüm yiyirik. Səni minimumla bıraxırıq pensiya. Bu Pirallahı məhkəməsi mənə dedi, həm Konstitusiya məhkəməsi, həm də Ali məhkəmədə, Sənan adında hakim. Hal-hazırda iş Avropa məhkəməsindədir. Yazdım prokuraturaya.
Qala Qaracı ki, Əzbiyevin sahəsində yerləşib, Əzbiyev prokuraturasına yazdım. Harisa təxminən 15-ci ilin mart ayı idi. Qəbul elədilər. Oturduq, qəşəng bir söhbət elədik, kişi söhbət elədik. Məndən soruşur, hacı, nə istəyirsən, özü barmağı ilə belə raz insanı. Deyirəm, bəli də, mən raz insanı istəyirəm də. Orada filan qədər məndən pul mənim sivilər də. Müsəndik dedi ki, mənlikdir, dur, get, hamısını mən həll edəcəm. Üstündən 4 ay keçəndən sonra zəng vurdum ki, ay müsəndik, mənim işim nə oldu? Nə var mənə zəng vurursan? Deyirəm, bəs işimi soruşuram da. Dur, gəl yanıma. Səhsin, durdum, getdim qaraja. Soruşur məndən. Bəs səni görmədilər? Deyirəm, yox, görsəydi mən burada nə işim var? Hacı, mənə deyir, yaxşı gördülər, prokuraturanı yaxşı gördülər. Bağışda da belə alındı, səni otarduq, durub gedə bilərsən. Bunu həm Əzbəy prokuraturusu mənə dedi, sonra Pirallahı rayonu olanda, Pirallahı rayon prokuraturusunda o vaxt ki, prokuror Lembiranski o sözü mənə dedi. Hal-hazırda da mən müraciət eləmişim, Bakı şəhər təzə prokuror gəlib, İlqar Abbasov, ona müraciət eləmişim. O yönəldir işi təzən Pirallahın məhkəməsinə. Pirallahın məhkəməsinin təzə prokuroru Zaur Axunzadə mənə yazır ki, məhkəməyə müraciət elə. Ay hörmətli Zaur Axunzadə, səndən qabaq ki, prokuror Lembiranski, Əzbəyin prokuroru, onlar oca korrupsiya eləyiblə sokarına, yaxşı pul yiyiblə, ona görə siz mənim işimizi elə belə otarırsınız məni, başımı fırladırsınız. Bu nəyin ki, mənə qarşı hörmətsizdir? Bu mənim Azərbaycan xalqıma qarşı hörmətsizdir. Bu mənim hörmətli prezidentimə qarşı hörmətsizlikdir. Elə korrupsiyada məşğul olursunuz. Xahiş edin, mənim işimə yaxşı-yaxşı baxarsınız, məni köməkə gələrsiniz. Əvvəlcə də minnətdarlığı bildirəm. Çox sağ olun.